Müdür olarak 219 sayılı tam orta məktəbin nəzdində sərgi təşkil eləmişik uşaqlar üçün. 4 nəfər şagirdimiz bu sərgidə iştirak edir. Palito sərgisidir. Əliyeva Staşa, Muradova Fatimə, Rızadə Nəziri. Uşaqlarımızın əl işləri nümayiş olur. Yəni bu işlərin içərisində həm akvarellə, həm mellə, həm karandaşla işlənən işlər var. Şagirdlər təsadüfən təəssüf ki, bu işdə iştirak edə bilmirlər, qüsurlu olduqlarına görə. Amma qonaqlarımız var. Bizim Əfqan müəllim, söz verirəm Əfqan müəllim davam eləsin. Bir sərgini təşkil edə bilir. Beynəlxalq əmlər günüdür, bu dünyanın hər bir yerində qeyd olunur. Bu yaxından Bakı şəhərində də Səfar rayonu icra hakimiyyətinin xətti ilə Beynəlxalq əmlər gününün münasibəti ilə tədbir keçirilmişdir. Həmin tədbirdə bizim məktəbdə təhsil alan şagirdlərdən 30 nəfər şagird oraya cəlb olunmuşdur. Həmin şagirdlərin valideynləri də həmin tədbirdə var idi. Orada da fərqlənən şagirdlər rayon icra hakimiyyəti tərəfindən təltif olundu. Bugün sizə mən şəxsən öz bir məktəb rəhbəri təkim minnətdarlığımı bildirirəm ki, bizim məktəbin 4 nəfər şagirdinin əl işlərini siz bugünləri çıxarmışsınız. Mən bu uşaqlara hər birinə can sağlığı arzu edirəm. Onların valideynlərinə Allah taladan möhkəm bir ayda arzu edirəm ki, onlar möhkəm olsunlar. Bu uşaqlar gələcək üçün atılmış insanlar deyil. Bunlar da bizim gələcəyimiz üçün, ictimai üçün lazımlı bir insanlardır. Uşaqlara can sağlığı arzu edirəm. Arzu edirəm ki, uşaqlar gələcəkdə daha yüksək səviyyəli belə rəsimlər çəksinlər və bunlar tək Azərbaycanda yox, Azərbaycan yurtlarının kənarda dünya səviyyəsində tanısınlar. Gözəl arzudur. Mən gələcəkdə də gözəl arzularımız var. İnşallah bunların həyata keçməyinə çalışacağam. Arzularım var. İstəyirəm Türkiyə ilə, Türkiyə məktəbləri ilə, belə məktəblər hər bir dövlətin dənizində var. Onlarla əlaqə saxlamaq istəyirəm. Qarşılıqlı işlərimiz həm orada nümayiş olunsun, həm o uşaqların işləri bizdə nümayiş olunsun. Arzum var ki, yəni satış sərgilərdə çox istəyirəm bizim uşaqların. Müraciət edirəm. İşləri satılsın, işləri tanınsın. Yəni, tək məktəb nəzdində deyil, bütün Respublika səviyyəsində olan işlərimiz olub, miniatür mərkəzdə olub, filarmoniyada olub, Bakı Əyləncə Mərkəzində işlərimiz olub. Yəni, fəal məktəbik biz. Baxmayaraq ki, fiziki qüsurlarımız var, amma həmişə sərgilərdə fəal iştirak eləmişik indiyə qədər və arzu edirəm ki, bundan sonra da iştirak edək. Hayxan, Allah razı olsun. Buyurun. Mənim sözüm yox. Mən çox şadım ki, biz büyümləri 50 uşaqların, 4-50 uşağın sərgisində olduq. Bu bizi çox fərəhləndirir. Həm əlillər günü ilə əlaqədar olaraq, həm də müəlliməmizin belə gözəl həvəslə işə münasibətini görəndə mən çox ürəkdən şad oluram. Bu, biz Estetik Təbii Mərkəzi adından bu tədbirdə iştirak edirik. Mən istəyərdim ki, Estetik Təbii Mərkəzinin rəssamlıq təsviri incəsənət studiyasının rəhbəri Sultanova Xatirə xanımı söz verim. Çünki o, bu işdə mütəxəssisdir. Burada tək mən deyirəm, Pərviz müəllim, metazist kimi, İradə xanım bir rəssam, profesional rəssam kimi iştirak edir. Biz çox şad olduq və bu tədbir bizi fərəhləndirdi, biz də işləməyə istəmiyoruz. Buyurun, qatılın. Mən də bir kəlmə onu demək istəyirəm ki, yəni biz Estetik Təlbiyyə Mərkəzi olaraq bizim işimizin elə bil ki, bir qolu sağlamlıqdan məhrum uşaqlarla işdir. Biz ömrü boyu bu işi davam elətdirmişik. Rəhbərimiz də Nazim Məmməd Bəyovun rəhbərliyi ilə bu işi davam elətdirmişik. Bugün də bu iş Estetik Mərkəzdə uğurla, müvəffəqiyyətlə həyata keçirilir və bu münasibətlə də biz bugün buradayıq, bu məktəbdəyik. Və biz bugün həmən o qüsurlu uşaqlardan dördü ilə tanış olduq, onların işi ilə, əl işləri ilə tanış olduq. Emiliyadır, Nəzrindir, Fatimədir, Staşadır. Bunların çox istedadlı bir şagird kimi yetişmələrində Nərminə xanımın böyük xidməti var. Bilirik ki, Nərminə xanım uzun illərdir ki, bu uşaqlarla məşğul olur. Bu yönündə estetik təşkilatı
yönündə, təsviri sənət məşğələlərində məşğul olur və bu işin müvəffəqiyyətlə həyata keçirənlərdən biri də bugün odur. Ona görə də biz öz adımızdan, Estetik Tərbiyə Mərkəzi adından o uşaqlara hədiyələr gətirmişik və məktəbin rəhbərliyinə, Mərdinə xanıma və digərlərinə bu uşaqların tərbiyəsində xidməti olan bütün müəllimlərə öz təşəkkürümüzü bildiririk. Sən də desən. Bizim də şəxsən mənim diplomlar hazırlayıb uşaqlarımız üçün hər birinə təqdim edəcək inşallah uşaqlara. İndi iştirak eləməsələrdə, hər halda evlərində dərs zamanı təqdim edəcək. 4 nəfər 4-nə də diplom hazırlanın. Əmrə xanım, bu uşaqların hər üçün hazırlanmış diplom biz imza eləmişik. Həqiqətən uşaqlar çox qabiliyyətli uşaqlardır. Mən məktəb rəhbərliyi adından yenə bu uşaqları təbrik edirəm. Bu uşaqlar öncə olsun, onların bu əl işləri daha geniş bir müstəvidə müzakirə olunsun. Şəxsən mənim adımdan bu valideynləri uşaqların üçün təbrik edərsiniz. Mənim xoş arzularım uşaqlar. İmkan olsa yenin qabağı biz özümüzə baş çəkər gəlmiş uşaqlara. Uşaqları təbrik edəmiyik. Valideynlərdən paylaşmalar ki, bu uşaqları bilirəm ki, bu uşaqları bir məktəbə gətirərlər. Biz o uşaqların bu əl işlərini, bu sərgisini, bu diplomlarını bizim pedagoq şurada təntənəli şəkildə təqdim edir. Təşəkkür edirəm. Bir kəlmə də əlavə edeyim. Deməli, Tanış Olaq jurnalının redaksiya heyəti Nərdinə xanımı bu yönümdə iş apardığı üçün diplomla təqdim edir. İcazənizlə bu diplomu Nərdinə xanımla təqdim edir. Çox sağ olun. Bu uşaqların hədiyələridir, onları çatdırarsınız, diplomlarını qoyarsınız. Çox sağ olun, çox sağ olun. Məktəbimiz adından təşəkkür edirik Estetik Tərbiyə Mərkəzinə, bütün təşkilatlara, valideynlərə, uşaqlara. Böyük zəhmət olub Əfqan müəllim, Tahirə xanım, neçə gündür əlləşirik bu təşkil eləməkcə işləri hazırlamışıq. Hər birimizə çox sağ olun, təşəkkür edirik. Çox sağ olun. Məktəbin hazırladığı diplomlardır, hər birinə. Təşəkkür edirəm. Çox sağ olun, Tarikam. Я говорю большое спасибо самому вот главному человеку здесь. Да, она очень любит Арисон. Да, я... Это мой не только, как сказать, человек, которого я уважаю, это еще человек, которого я люблю. Он мне и друг, и уважающий. Я его и уважаю, и он мой друг. Это мой любимый человек. Это моя картина. Вот. Это стрекозы. Эта картина называется «Дружба». Вот. Это я нарисовала со своих, не со своих, даже у меня была одна стрекоза, игрушечка. Я нарисовала вот их две. Это майки тоже. Я нарисовала с картинки. А вот это лев. Вот. Bizim en sevimli şagirdlerimizden biridir Emilia. Elə bir fitri istedadı olan uşaqlardan biridir. Gözəl əl qabiliyyəti var. Mən ona dərslərində, ən əsas rəsimlərində böyük sərgilər arzulayıram. Onun səsi böyük sərgilərdən gəlsin. Çox gözəl sərgilər açsın. Biz də baxaq sevinib. Uğurlar. Mən sizi təbrik edirəm. Məktəbin direktor Əfqan mərhum sizi mənim tanımışsınız. Mən sənə həyata canı sağlığa da uğurlar arzulayıram. İcazə versən sənə fərdim bir qızım təklif. Gün o gün olsun daha böyük təklif versinə.
verilsin. Daha büyük uğurların var efendim. Sağ olun. Çok sağ olun. Benim kızım yok. Ne kadar şu an çok seviyorum. İcaz edinseydiniz, biz de Estetik Terbiye Merkezi adından ayrılan bu hediyeni Emine'ye təqdim edeyim. Senin yok herkese lazım. Ya çok iyi bir özellik. Она очень любит рисовать. С самого рождения почти она рисует. Вот еще маленькая еще, но ходить не умела, а уже что-то рисовала. И писала причем. Вот, и здесь вот прекрасная учительница, которую она очень любит, симпатизирует. Мы тоже ее любим. Да, спасибо. Вот, и спасибо вам всем за внимание. Нужно выставлять, конечно, работы. Они у нас стоят дома, стоят. А нужно вот показывать людям, пусть посмотрят. И мы им очень всем благодарны. Сейчас самолет, мне самолет, что сама горло стоит. Бюро на лекарах. Иншаллах, я им кибиз Эмилики, Эмилиана Геляджаев, Азербайджанин, Инчесанатында, чок танымыш, көркемлі бір шоу. Ressam kimdir? Ben hemşe Azerbaycan'ın bayrağını uçurtmasa da ülkemizi kenar kültürlerde hemşe güzel temsil edeceğiz. Sana oğullar bana. Oğullar iyi. Arzu ederim ki sen çok sağlığı ve ülkemliği. Diplom alasan, atıstat alasan, yüreğin istediği bir teslim meselesine kabul edilir ve teslim de olur. Uğurlar sana. Hemşe'nin sözüm olsa mektebine bağlı telefonlar var. Herhalde sakla biz yani senin için sergini de daha geniş formatta teşkil edeyim. Ne sözüm olsa biz onu yerine getirelim. Senden okumak bize senin kümelin. Oldu. Oldu. Çok sağ olun. Sağ olun. Emre'ye şiremiyordun. Все.